İspanya'nın EFE İnformasiya Agentliyi fevralın 26-sında Azərbaycan Prezidenti İlham Əliyevin yerli və xarici kütləvi informasiya vasitələri nümayəndələri üçün mətbuat konferansı ilə əlaqədar məqalə dərc edib. İlham Əliyev bəyan edib ki, Ermənistan ölkədə daxili böhrana baxmayaraq atəşkəs haqqında bəyanata riayət etməlidir. Sərlövhəli məqalədə Azərbaycan Prezidenti İlham Əliyevin bu sözləri xüsusi vurğulanır. Dağlıq Qarabağda müharibədə Ermənistanın məğlubiyyətindən sonra geniş miqyas almış siyasi böhran bu ölkənin daxili işidir. Lakin həmin böhran atəşkəs haqqında bəyanata riayət edilməsinə mani olmamalıdır. İlham Əliyev əmindir ki, əgər Ermənistan atəşkəs haqqında Azərbaycan Prezidenti, Ermənistanın baş naziri və Rusiya Prezidenti tərəfindən imzalanmış üçtərəfli bəyanatın bədlərinin yerinə yetirməsə, o Ermənistan, yəni daha mürəkkəb vəziyyətə düşəcək. Diqqətə çatdırılır ki, atəşkəs haqqında bəyanatın 9-cu bəndinin əksəriyyəti artıq yerinə yetirilib. Lakin İlham Əliyevin sözlərinə görə hazırda həmin sənədin bəzi aspektləri müzakirə edilir. Qarabağ uğrunda Azərbaycanın tərkib hissəsi olması bütün dünyada qəbul edilmiş, lakin etnik ermənilərin məskunlaşdığı bir ərazi uğrunda müharibədə rəsmi Bakının qələbəsi yeni reallıqlar doğurub. Ermənistanın həmin reallıqları qəbul etməkdən başqa yolu yoxdur. Azərbaycan Prezidenti əminliklə qeyd edib ki, bütün hərbi əsirlər Ermənistana qaytarılıb, 60-dan çox erməni əsgəri isə terrorçudur və bu səbəbdən onlar hərbi əsir sayılmır. Agentlik diqqətə çatdırıb ki, İlham Əliyev gələcəkdə Ermənistan ilə münasibətlərin normallaşmasını və müəyyən anda sülh müqaviləsi imzalanmasını istisna etməyib. Hərçənd 10 noyabr 2020-ci il tarixli bəyanat əslində Ermənistanın kapitulyasiya aktı və de facto sülh müqaviləsi kimi bir sənəddir. EFE yazır, Prezident İlham Əliyev bir daha təkrar edib ki, Qarabağın statusu məsələsi gündəlikdə yoxdur və olmayacaq. Bu barədə söhbətlər isə sülhə dəstək deyil, qarşı durma məqsədi güdür. Füzuli rayonunda hərəkətdə olan VAZ-2107 markalı avtomobil su kanalını aşıb. Redaktor Nöqtazın məlumatına görə, hadisə rayonun Araz Dilağarda kəndi ərazisində qeydə alınıb. Su kanalına aşan avtomobilin sürücüsü ilkin ifadəsində hərəkətdə olduğu zaman naməlum şəxsin avtomobillə onu vurub qaçdığını deyib. Sürücü xəsarət almasa da, avtomobil yararsız hala düşüb. Moskvada Azərbaycan, Ermənistan və Rusiyanın baş nazirlərinin müavinlərinin üçtərəfli görüşü keçirilib. Axar.az xəbər verir ki, görüşün iştirakçıları Dağlıq Qarabağın inkişafı planlarını müzakirə ediblər. Bundan əlavə həm avtomobil, həm də dəmir yolu nəqliyyatı ilə bağlı ekspertlərin hesabatları nəzərdən keçirilib. Sərhəd gömrük nəzarəti də daxil olmaqla daşımalara nəzarət də müzakirə edilib. Qeyd edilir ki, işçi qrupun növbəti iclası martın 1-i video konfrans formatında keçiriləcək. Bakıda məktəblərin koronavirusa görə martın 1-dən distant təhsilə keçəcəyi ilə bağlı söz-söhbətlər yayılıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu barədə sosial şəbəkələrdə və WhatsApp qruplarında bildirilir. Qeyd edilir ki, məktəblərdə müəllimlər, texniki işçilər və şagirdlər arasında yoluxmalar qeydə alınıb. Qeyd edək ki, Bakının Nərimanov rayonunda yerləşən 82 nömrəli tam orta məktəbin koronavirusa görə fəaliyyətinin müvəqqəti dayandırılması yayılan söz-söhbətin daha da artmasına səbəb olub. Məsələyə aydınlıq gətirmək üçün Təhsil Nazirliyinə əlaqə saxladıq. Nazirliyin mətbuat xidmətinin rəhbəri Cəsarət Valihovun verdiyi məlumata görə yayılan fikirlərin heç bir əsası yoxdur. Məktəblərdə vəziyyət stabildir. Təkcə Nərimanov rayonunda yerləşən məktəbdə yoluxma qeydə alınıb. Bununla bağlı da dünən məlumat yaymışıq deyə Cəsarət Valihov bildirib. Xatırladaq ki, Bakının Nərimanov rayonunda yerləşən 82 nömrəli tam orta məktəbin fəaliyyəti müvəqqəti dayandırılıb. Bu barədə Bakı Şəhər üzrə Təhsil İdarəsi açıqlama yayıb. Belə ki, 82 nömrəli tam orta məktəbin bir nəfər birinci sinif şagirdinin, bir nəfər ibtidai sinif və bir nəfər ingilis dili müəlliminin COVID-19 testi pozitiv çıxıb. Bakı Şəhər Təhsil İdarəsindən verilən məlumata görə hazırda təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarına uyğun olaraq təşkil edilir. Təhsil müəssisələrində koronavirus infeksiyasına qarşı şagirdlərin və məktəbin pedagoji heyətinin daha etibarlı qorunması üçün sanitar-epidemioloji vəziyyətdən irəli gələn tələblərə ciddi əməl olunur və müvafiq qaydaların icrası ilə bağlı mütəmadi monitorinqlər aparılır. Bakı Şəhər Təhsil İdarəsi rəhbərliyi və idarənin əməkdaşları da gündəlik məktəblərə gedir, tədrisin təşkili vəziyyəti ilə yerində tanış olurlar.
Bütün bunlar şagird ve valideynlerde eminlik hissini artırır. Enenevi tədrisə ve müəllimlə canlı ünsiyyətə əsaslanan əyani dərs prosesinə maraq göstərənlərin faiz artımına təkan verir. İnanırıq ki, ümumi təhsil müəssisələrində enenevi tədrisin təşkili istiqamətində nəzərdə tutulan mərhələli tədbirlərin cəmiyyətin birgə səyi ilə bundan sonra da uğurla reallaşdırılacaq deyə Bakı Şəhər Təhsil İdarəsindən bildirilib. Ermənistan parlamentinin Hakim Mənim Addımım fraksiyasından olan deputatı Vagın Ovakimyan, Prezident Armen Sarkisyanın impeachmentinin mümkünlüyündən danışıb. Axar.az xəbər verir ki, deputat bu barədə Facebook səhifəsində yazıb. Deputat bildirib ki, Sarkisyanın başnazir Nikol Paşinyanın baş qərargah rəisi Onik Kasparyanın vəzifəsindən azad edilməsi ilə bağlı qərarını imzalamaqdan imtina etməsi onun impeachmenti üçün əsas yarada bilər. Ovakimyan əlavə edib ki, Konstitusiyanın 139-cu maddəsinə əsasən Prezident başnazirin qərarını geri qaytara bilər. Prezident öz başına fərman layihələrini geri qaytara bilməz. Konkret olaraq bu situasiyada başnazir səlahiyyətləri çərçivəsində Konstitusiyanın 155-ci maddəsi baş qərargah rəisinin istifasını təklif edib. Hətta ən emosional təsəvvürə sahib insan belə burada antikonstitusion element görə bilməz. Biz əslində prezidentin səlahiyyətlərindən sui-istifadəni görürük. Fransanın nüfuzlu Atlantico portalında Ağdam şəhərindən reportaj dərc edilib. Yeni Sabah.az xəbər verir ki, reportajın müəllifi Yaxın Şərq üzrə ekspert siyasi elmlər doktoru Sebastian Bussadır. Bu yaxınlarda o, şəhər xarabalıqlarını ziyarət edib və erməni vandalizmini öz gözləri ilə görüb. Araşdırmaçının sözlərinə görə vaxtilə mədəniyyət naziri olan Ağdam indi Ruhlar şəhərini xatırladır. Qarabağın Ağdam şəhəri Bakıdan 360 km məsafədə yerləşir. Bu şəhər təkcə 10 noyabrda imzalanmış üçtərəfli bəyanat sona çatan 44 günlük hərbi əməliyyatların deyil, bütövlükdə 30 illik müharibənin simvoludur. Ağdam 1993-cü ildə, yəni ilk Qarabağ münaqişəsi vaxtı bölgədəki bir çox digər şəhərlər kimi daha böyük bir Ermənistan arzusunu reallaşdırmaq istəyən erməni separatçı hökuməti və ordusu tərəfindən işğal olunub. Müharibə nəticəsində qaçqın və ya məcburi köçkün düşüb, öz evlərindən qovulub. Ağdamın işğalı heç də gələcəkdə burada erməni əhalisinin yerləşdirilməsi məqsədi ilə deyil, əksinə, əvvəllər burada yaşayan Azərbaycanlıların bütün izlərinin silinməsi məqsədi ilə həyata keçirilib. Sovet imperiyasının çöküşü yeni millətçi iştahların artmasına səbəb olub və bunun nəticəsi olaraq Ağdam bölgədəki ənənəvi çox mədəniyyətli şəhərlərdən biri kimi tarix səhnəsindən silinib deyə müəllif bildirib. Paşinyanın müəyyən mənada son müsahibəsində İskəndər raketləri ilə bağlı verdiyi bəyanat əlbəttə ki, Rusiya Müdafiə Nazirliyinin üzünə vurulan sillə idi. Yeni Sabah.az xəbər verir ki, bunu yazıcı jurnalist Orxan Fikrətoğlu deyib. Onun sözlərinə görə Rusiya son vaxtlar Ermənistanda baş verən hadisələrə birbaşa müdaxilə edir. Düşünürəm ki, Ermənistanda baş verənlər əslində gözlənilirdi. Paşinyanın müəyyən mənada son müsahibəsində İskəndər raketləri ilə bağlı verdiyi bəyanat əlbəttə ki, Rusiya Müdafiə Nazirliyinin üzünə vurulan silləydi. Ümumiyyətlə, Rusiya son həftə Ermənistanda baş verən hadisələrə birbaşa müdaxilə edir. Ermənistanın Müdafiə Nazirliyi bu və ya digər şəkildə Rusiya tərəfindən müəyyən mənada nəzarətdədir. Paşinyanın və onun arxasında duran müəyyən erməni elektrofaktın fikri əlbəttə ki, həm 10 noyabr razılaşmasına, həm də ümumiyyətlə bugünkü Rusiyanın apardığı siyasətə sərf etmir. Əlbəttə, Paşinyanın hakimiyyətdə qalması birmənalı olaraq bugün Azərbaycan üçün düşünürəm ki, prioritet məsələlərdən biridir. Çünki hər hansı bir qüvvə Ermənistanda Paşinyanın yerinə hakimiyyətə gələcəksə, mütləq müəyyən mənada Ermənistan-Rusiya siyasətində, o cümlədən Dağlıq Qarabağ ərazisində dəyişikliklərlə üz-üzə gələ bilərik. Bu mənada Paşinyanın hakimiyyətdə qalması nə qədər qəribə olsa da, Azərbaycan üçün prioritet məsələdir. Bunu Ermənistanda keçirilən sorğuda təsdiq etdi. Keçirilən sorğuda Ermənistan elektoratı 2,9% səslə Paşinyana üstünlük verdi. Müxalifət tərəfi 1,6% səs yığdı, amma Koçaryanla Sarkisyan 0,8% səs toplaya bildi. Yəni, əslində Paşinyanın bugün o qədər də zəif olmaması gündəmdədir. Paşinyanla baş qərargah rəisinin konflikt bir mənalı olaraq kənardan qızışdırılır. Əlbəttə, Onik Kasparyanın Paşinyana get deməsi dediyim tərəfin sifarişidir. Bununla belə Ermənistan prezidentinin qərargah rəisi ilə həmrəy olması qanuna uyğundur. Biz isə həm Laçın dəhlizi tərəfindən, həm də Qarabağda silahlı qüvvələrimizi gücləndirməliyik. Çünki bəzi məlumatlar var ki, Laçın dəhlizindən mülki geyimdə Ermənistan müdafiə
Müdafiye Nazirliyinə xidmət edən qüvvələr Qarabağa gəlir. Ona görə də düşünürəm ki, biz əslində öz siyasətimizi qurub, bunun üzərində işləməliyik ki, Ermənistan 10 noyabr sazişini pozmasın. Qeyd edək ki, Ermənistan Prezidenti Armin Sarkisyanın ölkə ordusunun baş qərargah rəisi Onik Qasparyanın vəzifədən azad olunma bəyanatını qəbul etməyib. Xatırladaq ki, ötən gün Ermənistan baş qərargahı Paşinyanın istifasını tələb edən bəyanat yaymışdı. Bunun əvəzində isə Paşinyan Onik Qasparyanı vəzifədən azad etdiyini və bu barədə müraciəti prezidentə göndərdiyini bildirmişdi. Son günlər daxildən və xaricdən idarə olunan marginal qruplar və siyasi fürsətçilər tərəfindən həbsçilərə əlavə pul ödənişi ilə bağlı fevralın 23-də Milli Məclisdə gedən müzakirələrin məzmununu və mahiyyətini qəsdən təhrif etməklə Milli Məclisin sədrinə və üzvlərinə qarşı sosial şəbəkələrdə böhtan xarakterli çirkin kampaniya aparılır. Güya Milli Məclisin sədri hörmətli sahibə xanım Qafarova və bir sıra deputatlar deyib ki, Qarabağ döyüş bölgəsi deyil və hərbçilərə iki qat pul ödənişi verilməməlidir. İkrah hissi doğuran və həqiqətə uyğun olmayan bu fikirlərlə tanış olduqdan sonra məsələyə münasibət bildirməyi özümə borc bilirəm. Bu açıqlamanı həm də ona görə vacib hesab edirəm ki, Milli Məclisdə olan qısa müzakirə mənim etdiyim çıxışla bağlı idi. Çıxışımın məzmunu isə ictimaiyyətə bir daha tanış etmək istəyərdim. Fevralın 23-də Milli Məclisdə etdiyim çıxışda hərbi qulluqçuların statusu haqqında qanunun 10-cu maddəsinə toxunaraq qeyd etdim ki, bu maddənin 2-ci bəndinə əsasən döyüş bölgəsində və döyüş şəraitində qulluq edən hərbçilərə iki qat pul təminatı nəzərdə tutulur. Bu məsələ son vaxtlar ciddi şəkildə müzakirə olunmaqdadır. Bu məsələyə səmimi yanaşanlar da var, lakin bu mövzudan sui-istifadə edənlər və siyasi məqsədlər üçün bu mövzunu istismar edənlər də var. Ancaq həqiqət ondan ibarətdir ki, bu məsələyə baxılmalıdır. Çünki indi qüvvədə olan qanunun müvafiq maddəsinə əsasən döyüş şəraitində, döyüş bölgəsində xidmət edənlərə iki qat pul ödənişi nəzərdə tutulur. Ancaq bilirsiniz ki, Azərbaycan əraziləri işğaldan azad edildikdən sonra bu istiqamətdə vəziyyət radikal dəyişibdir. Hətta bu məsələ ilə bağlı həm Müdafiə Nazirliyi, həm də Maliyyə Nazirliyi müvafiq açıqlama verdi ki, hazırda biz bu istiqamətdə müəyyən hesablamalar apararıq və hesablamalar başa çatdıqdan və pul ödənişlərinin kimlərə şamil olunması haqqında konkret bir mövqeyə gəldikdən sonra bu ödənişlər olacaq. Mən də tərəfdarıyam ki, bu ödənişlər olsun. Doğrudan da bizim əsgərlərimiz, hərbçilərimiz çox ağır şəraitdə, riskli şəraitdə, hətta mövcud çətin iqlim şəraitində qulluqlarını davam etdirirlər və biz bunu nəzərə almalıyıq. Ancaq mənə belə gəlir ki, qanunvericiliyin bu hissəsi müzakirə olunmalıdır. Burada konkret olaraq döyüş şəraitində və döyüş bölgəsində ifadəsi yazılıbdır. Ona görə də əgər biz sonrakı mərhələdə pul təminatını həyata keçirmək istəyiriksə, mütləq onun hüquqi bazasına müvafiq dəyişikliklər olunmalıdır. Ona görə də mən Ziyafət müəllimə, Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədrinə təklif etdim ki, bu ifadəyə müvafiq dövlət qurumları ilə birgə müzakirə şəraitində baxılsın və aydınlıq gətirilsin, şərh olunsun. Çünki ictimaiyyətdə də bununla bağlı geniş müzakirələr olur və yaxşı olar ki, Milli Məclis buna münasibət bildirsin. Mənim çıxışımdan sonra Milli Məclisin sədri təşəkkür etdi və xatırlatdı ki, Qarabağ döyüş bölgəsi deyil. Ziyafət müəllim də mənim sualıma cavab olaraq bildirdi ki, qeyd olunan məsələ hazırda rəhbərlik etdiyi komitə tərəfindən müvafiq dövlət qurumları ilə birgə baxılır və yaxın zamanda Milli Məclisə bu barədə təkliflər təqdim olunacaq. Göründüyü kimi bu mövzu ilə bağlı hamı eyni fikirdədir. Mənim çıxışımın mənası və məzmunu məhz ondan ibarət idi ki, Azərbaycan ərazilərini işğaldan azad etdiyinə görə hərbi qulluqçuların statusu haqqında qanunun 10-cu maddəsində qeyd olunan döyüş bölgəsi və döyüş şəraiti ifadəsinə yenidən baxılsın və bundan sonra hərbçilərə ödəniləcək əlavə pul təminatının hüquqi bazası buna uyğun yenilənsin. Spiker də haqlı olaraq Qarabağ döyüş bölgəsi deyil deməklə mənim yuxarıda qeyd etdiyim fikri daha da gücləndirdi. Baxın, bu qədər sadə və hamı üçün aydın olan bir müzakirələr oldu. Ancaq bu müzakirələr zamanı heç bir deputat, xüsusilə Milli Məclisin sədri hərbçilərə əlavə pul təminatı ödənilməməlidir kimi fikir səsləndirilmədi. Bildiyimiz kimi, istər vətən müharibəsindən əvvəl, istərsə də möhtəşəm tarixi qələbədən sonra parlamentdə siyasi mənsubiyyətdən asılı olmayaraq hər bir millət vəkili hərbi qulluqçularımızın, qazilərimizin və şəhid ailələrimizin sosial təminatının ən yüksək səviyyədə olması üçün müxtəlif təkliflərlə çıxış etdiyi və cənab prezidentin bu istiqamətdə həyata keçirdiyi uğurlu siyasəti hər zaman dəstəkləmişdir. Təəssüflər olsun ki, bir qrup sosial şəbəkə qəhrəmanları Milli Məclisin sədrinə və deputatlarına şər ataraq onların hərbçilərə iki qat pul ödənilməməlidir haqda deməyi fikirləri manşet edərək parlamentə qarşı çirkin kampaniyaya başladıblar.
Hamının gözü qarşısında baş verən müzakirələrin açıq şəkildə təhrif olunması, Milli Məclisə qarşı böhtan atılması və belə həssas mövzu ilə manipulyasiya edilməsini yol verilməz hesab edir və həmkarlarıma qarşı aparılan bu qərəzli və bəndam kampaniyanı qəti şəkildə qınayıram. Qəhrəman və igid hərbçilərimizin isə əmin olsunlar ki, onların sosial təminatı ilə bağlı bütün məsələlər hər zaman olduğu kimi indi də hörmətli prezidentimizin və Ali Müzəffər baş komandanımızın diqqət mərkəzindədir.